Və sonda da həm özümü, həm də sizi bu kimi təhlükəli günahlardan çəkindirərək deyirik ki, yəni dilini açıq buraxmaqdan, yəni qoru, sağa-sola danışmaqdan, hansı ki, bu dil insanı cəhənnəmə aparır və dilin sayəsində insan uzanlardan olur. Əbu Hurayrə radiyallahu anh da gələn rəvayətdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən vaqahullahu şərrə mə beynə lihyeyhi və şərrə mə beynə ricləyi daxalər cənnə. Allah-u Teala bir kimsəni iki çənəsi arasında olanı və iki ayağı arasında olanı qorunmağa müvəffəq edərsə, onu cənnətə daxil edər. Və həmçin digər hədisdə buyurur ki, insanoğlu sabahladığı zaman onun əzaları dilinə yalvarır. Və deyirlər ki, ittəqillah fiinə bizim haqqımızda Allahdan qorub, fəinnəmə nəhnu bik, biz səninləyik. Fəin istəqam te istəqam nə? Əgər sən düz olsan, biz də düz olacaq. Və in i'vacəcdə i'vacəcdə, əgər sən əyilsən, biz də əyiləcəyik. Və həmçin Peyğəmbər s.ə.v. Muaz radiyallahu anh deyir ki, ələ uxbiruqə bi mələki dəlikə kullihi kuffə aleykə hədə. Əgər istəyirsən, sən bu qədər xeyirləri özündə cəm edəsən, əhatə edəsən, mübarək dilini çıxardaraq deyir ki, bunu qoru. Qalə ya nəbiyyallah. Və təəccüblə soruşur ki, ey Allahın nəbisi sallallahu aleyhi və səlləm, əvə innə ləmuaxadunə bimə nətəkəlləmu bih, məgər biz danışdığımıza görə də hesaba çəkiləcəyikmi? Qalə fəkilətkə ummukə ya Muaz, ey Muaz, anan səni itirsin. Və həl yəkubbun nəsə finnəri alə vücuhum illə xəsadə əlsinədihim, məgər insanları üzü qoylu cəhənnəmə atan onların dilləri ilə biçdikləri qazandıqları deyilmi? Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşulanda ki, insanları ən çox cəhənnəmə daxil edən səbəb nədir? Qalə əl-fəmu vəl-farc, ağız və ayıb yeridir. Və insanları ən çox cənnətə daxil edən əməl isə təqvallah və hüsnül xuluq, Allahdan qorxmaq, təqvalı olmaq və gözəl əxlaqdır. Və həmçin digər hədisə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, La yəstəqimu imanu abdin həttə yəstəqimə qalbu. Bir insanın imanı düz olmaz, onun qəlbi düzəlmədikcə. Və la yəstəqimu qalbu həttə yəstəqimə lisanu. Və bir insanın qəlbi də düzəlməz, dili düzəlmədikcə. Ona görə bu məsələ, xüsusən də bu kimi fitnələr olan dövrlərdə, özünə xeyir istəyən insan, yəni özünə nəsiyyət edən insan, nəsiyyət nədir mənası? Xeyir istəyən, ahirətini istəyən insan, yəni buna çox diqqət etməli. Ona görə sələflərdən biri deyir ki, mən 10 il çalışdım. 10 il çalışdıqdan sonra susmağı öyrəndim. 10 il çalışandan sonra. Gör, cəmaat nəyə çalışır? Amma bizdə isə artıq danışmaq çox adi bir hal olur. Və elə bir ki, insan danışanda hünər edir. Və Həsən Əl-Basri rəhiməllah deyir ki, mömin insanın dili qəlbinin arxasında olur. Mömin insanın dili qəlbinin arxasında olur. Yəni, qəlbi ilə düşündükdən sonra danışır. Amma münafiqin dili isə qəlbinin qabağında olur. Qəlbə çatmağa qoymur. Qəlbə çatmazdan əvvəl danışır. Bu münafiqin halı, Allah qorusun. Və həmçinin Həsən Əl-Basri rəhiməllah buyurur ki, mömin insan o insandır ki, hər hansı bir kimsədə ayıb gördüyü zaman onu örtər, gizlədər və nəsihət edər. Amma münafiq o insandır ki, ayıbı ortaya çıxardır və yayır. Ayıbı çıxardır və yayır. Allah qorusun. Yəni, alimlər də buyurur ki, o vaxtlar, vaxt var idi qeybət, qeybət 10 nəfərin arasında olurdu, 20 nəfərin arasında olurdu, bir məclisdə olurdu. İndi qeybət ümumi dünya məclisinə çevrilib. Ümumi dünya qeybətinə çevrilib. WhatsApplar və yaxud da digər vasitələr, indi görün gələcəkdə nələr çıxacaq. Və yenə Buxarıda gələn hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, yenə mələklərlə getdiyim zaman bir insanı gördüm, və birisi də onun başının üstündə oraq kimi bir alətlə onun ağzından bir tərəfindən salaraq ağzını başına qədər dartaraq cırır. Və sonra ağzını o bir tərəfini cırdığı zaman bu bir tərəfi yapışır.
Və bu cür ona əzab verir. Və soruşdum ki, bu kimdir? Dedilər ki, bu o insandır ki, səhər evindən çıxdığı zaman bir yalan danışar, onun danışdığı yalan üfüqlərə yayılar. Hətta alimlər deyir ki, bu indiki vasitələr elə bilir ki, bu hədisin təsdiqidir. Bütün dünyaya yayılır. Yəni, görün, yəni, bu insanlar nə qədər yəni, günah daşımış olur. Kimsə sənə göndərə bilər, amma sən də o knopkanı basanlardansansa, o məsuliyyəti sən də daşıyırsan. Yəni, elə bilmə ki, o yüngül məsələdir. Allah Teala bu ifk hadisəsindən sonra Nur ayəsində, Nur surəsində deyir ki, İz tələqqavnəhu bi əlsinətikum və təquluna bi əfvahikum mə leysə ləkum bihi ilm və təhsəbunəhu heyyinə və huvə indəllahi azim. O vaxt ki, siz dilinizlə qabul edib ağzınızla danışdınız. Və siz onu çox yüngül hesab edirsiniz. Elminiz olmadığı bir şeyi, bilmədiyiniz bir şeyi dilinizlə qabul edib ağzınızla danışırsınız. O təhsəbunəhu heyyinə, siz onu çox yüngül hesab edirsiniz. Və huvə indəllahi azim. Bu Allah qatında çox dəhşətlidir. Yəni elə bilmək ki, mən ötürdüm, getdi, yox. Bütün bunların hamısının soru sualı var. Ona görə sələflər deyərdi ki, fəiddə lissuəli cavabə və lilbələi cilbəbə. Sən suala cavab hazırla. Qiyamət günü sənə sual verildiyi zaman o veriləcək suala cavabın var, varsa danış. Yoxdursa danışma. Demə. Ya baxın, bu ayəyə belə baxanda insan nə ilə qabul edir? Sözləri qulaq eşidir, sonra qəlblə qabul edir, sonra dili ilə danışır. Baxın, deyir, Allah Teala nə deyir? İz tələqqavnəhu bi əlsinətikum. Siz dilinizlə qabul etdiniz. Dilinizlə qabul etdiniz. Yəni, o dərəcədə gələn sözləri, şayələri heç araşdırmadan danışdınız, yəni heç qəlbə çatmadı. Demək, qəlbə çatmadan da danışmaq bu münafiqliyin əlamətidir. Allah qorusun. Allah Teala şifadan etsin. Allah Teala hər birimiz dində sabit eləsin. Və hər birimiz qəlbini itaətə çevirsin. Və hər birimizə gözəl sonluq nəsib eləsin. Və alimlər buyurur ki, belə danışıqlar, artıq danışıqlar insanın pis ölümünə səbəb ola bilər. Allah qorusun. Hətta gətirirlər ki, Şafi məzhəbindən böyük alimlərdən olur. Böyük çox kitabları. Amma çox vaxt Nəvəvi rahimehullahın dalınca danışanlardan olur. Və öləndə dili çıxır və dili qapqara olur. Və çoxları deyir ki, ola bilsindir, onun dilinin qaralması Nəvəvi rahimehullah ittihamlarına görədir. Allah qorusun. Allah sabit eləsin. İhlasla.com saytı tərəfindən təqdim olundu.